Goranboyda pambıq əkini üçün sahələr artırılır. Fermerlərin istehsal edilən məhsulun tədarükü ilə bağlı problemləri həll edilir. Texniki təminat və dövlətdən ayrılan vəsait bu sahəyə marağı artırıb. Goranboyda pambıqaltı torpaqların həcmi 3000 hektar artırılaraq 5000 hektara çatdırılıb. Ötən məhsul ilində əldə edilən yüksək gəlir fermerlərin bu sahəyə marağını artırıb. 2016-da 40 hektar sahədə pambıq əkdim, yaxşı gəlir əldə elədik. Bu ildə yenə 40 hektar sahədə Goranboy torpağında pambıq əkmişəm. Əkinini əkilib, aratını aratdan çıxarmışıq. İndi hal-hazırda aprel ayında səpinə başlayacaq. Ailəmiz pambıqçılıqla məşğul olub, mən də bu ildən davam etdirmək istəyirəm bu sahəni. 2017-ci ildə 20 hektar ərazidə pambıq əkini əkmək istəyirəm. 20 hektarı şumlamışam, qış aratından çıxartmışam. Fermerləri pambıqçılığa həvəsləndirən digər səbəb istehsal ediləcək məhsulun alıcısının olmasıdır. 2500 hektardan əldə olunacaq məhsul Goranboy pambıq istehsalı və tədarükü məntəqəsi tərəfindən qəbul ediləcək. Bunun üçün artıq 188 fermerlə müqavilə də bağlanıb. Ayın 15-dən etibarən fermerlərə ilkin mərhələdə olaraq pulların ödənişi başlanmışdır ki, bu da fermerlərin gələcəkdə bu işi daha da ürəklə işləməsinə gətirib çıxardır. Birinci tranşda 165 manat hər bir hektarına orada nəzərdə tutulmuşdur ki, əkin işlərinin, su işlərinin, suçuların pulunu ödənməsi nəzərdə tutulub. Sonraki tranşlarda pambığın səpilməsi, toxumun alınması və bevcərmə işləri nəzərdə tutulub. Və bu minvalla 4 tranşda bu pullar və fermerlər hesablarına köçürülür. 4 mərhələni əhatə edəcək ödənək prosesi hektara 530 manat güzəşli kredit deməkdir. Pambığın əkib becərilməsindən yığımına qədər olan mərhələdə də fermerlərə lazımı dəstək göstəriləcək. Bu məqsədlə 13 becərmə traktoru, müxtəlif təyinatlı texnikalar, kübrələr təklif olunur. 2017-ci məhsul ilində Goranboyda fermer təsərrüfatları sahələrdən pambığın vaxtında və etkisiz yığılmasını həyata keçirmək üçün eləcə də əl əməyini minimum səviyyədə aşağı salmaq məqsədi ilə məntəqəyə gətirilən 5 ədəd müasir standartlara cavab verən pambıq yığan kombaynların xidmətlərindən də istifadə edə biləcəklər. Sahələrin arat olunaraq aprel ayına kimi dincə qoyulması və əkindən sonra pambığın davamlı suvarılması üçün Goranboy subartizyan quyularının istismarı idarəsi qabaqlayıcı tədbirlər həyata keçirir. Balansımızda olan 814 subartizyan quyusundan 456 ədədi cəlb olunmuşdur və hal-hazırda hamısı da saz vəziyyətdədir. Bu 454 subartizyan quyusu vasitəsilə indiyənə kimi 5000 hektardan 1894 hektar sahə arat olunmuşdur, səpinə hazırdır. Hal-hazırda arat işləri davam elətdirilir. Ayın 26-sına, fevral ayının 26-sına can bütün sahələrin arat olunması işləri başa çatdırılacaqdır. Pambığın əkini zamanı aqrotexniki qaydaların düzgün tətbiqi, fermerlərə lazım olan texnikanın və kübrələrin vaxtında çatdırılması və çatışmazlıqları aradan qaldırmaq üçün rayon icra hakimiyyətinə qərargah yaradılıb. Qərargah haqqında bütün torpaq mülkiyyətçiləri, yerli icra nümayəndələr, bələdiyyələr məlumatlandırılmışdır. Lazım olan hər hansı bir texnika çatışmazlığı və yaxud suvarmada yaranan hər hansı bir gecikmələr barədə operativ olaraq qərargaha məlumat verilir və qərargah həmin çatışmazlıqları yerində həll edir. Ötən il Goranboy rayonunda 2000 hektarda əkilən pambığın hər hektarından orta məhsullarlıq 20 sentner olub və 3650 ton ağ-qızıl məntəqələrə tədarük edilib. Fərid Mehdizadə, Xaliq Qurbanlı, Ceyhun Elbrusoğlu, Goranboy.